Selam aleyküm hanımlar. Her vaxtınız hayırlı, uğurlu olsun. Hoş gördük sizleri. Kanalıma, evime, mətbəxime bir daha hoş geldiniz. Ümid edirəm ki, hanımlar, sizleri bezdirmirəm. Çünkü neçə gündür ard-arda videolar paylaşıram. Əsasən mən bildiyiniz kimi bir gündən bir video paylaşıram, ancaq çatdıra bildiyim müddətcə, yəni vaxt elə edə bildiyim müddətcə 2-3 gün arda-arda paylaşdığım günlərdə olub, indi də həmin günlərdən biri. Necəsiz, neynirsiniz xanımlar? Biz qaynana gəlin, mətbəxtəyik. Bütün xanımların daha çox zaman keçirdiyi, belə deyək, bir məkandayıq. Mən mətbəximi sevirəm xanımlar, düzdür bəzi xanımlar sevmirlər ki, nəyə görə xanımın bütün günü mətbəxtə keçməlidir. Mən özüm bilirsiniz, təhsilli xanımam, ancaq heç bir zaman işləməmişəm, yoldaşım icazə verməyib. Mən də necə deyərlər, evimin xanımı olmaqdan, evdar xanım olmaqdan hər zaman mutluluq duymuşam. Mən sevirəm, yəni evdar xanım olmağı, evimin xanımı olmağı. Mətbəxtəyik xanımlar, gəlin qaynana əl-ələ vermişik, işlərimizi görürük. Belə, bu arada xanımlar, deməli, videonun geç yatında görəcəksiniz. Bu qırmızı qazan dəstlərimi, çaynik qaşıqlarımı hamısını yığışdırıram. Digər çaynikimi, ədviyyat qablarımı çıxarıram. Bildiyiniz kimi, mən tez-tez əşyalarımı dəyişirəm. Ümumiyyətlə, dolabımın içərisindəki əşyaların da yerini dəyişməyi sevirəm. Hər zaman videolarımda qeyd etmişəm, bir daha qeyd edirəm. Yəni, eşitməyən, izləməyən izləyicilər üçün bir fikir olsun deyə. Psixoloqların fikridir ki, insanın gözü daim yenilik axtarır. Ona görə tez-tez əşyalarımızı yeniləməliyik. Əgər diqqət edirsinizsə, yəni bu filmlərdə, nə bilim, kinolarda, harda-harda görürük ki, həm də araşdırdığım zaman gördüm ki, xarici, yəni insanlar, xaricdə yaşayan xarici vətəndaşlar hər il evlərinin əşyalarını təzələyirlər. Təbii ki, onların imkanı olduğu üçün bunu edirlər. Mən əşyalarımı təzələyə bilmirəm, ancaq evimdəki əşyaların yerini dəyişirəm. İnanın ki, o qədər sevinçli oluram, o qədər özümü mutlu, xoşbəxt hiss edirəm, sanki yeni almışam. Çünki göz yorulur, həmin əşyanı götürüb, başqa bir əşyanı, yəni onun yerinə qoyduğumuz zaman sanki yeni almışıq kimi gəlir insana. Belə deyək də, o cür siqnal gedir insanın düşüncəsinə, beyninə. Əgər diqqət edirsinizsə, körpü uşaqlar bir oyuncaqla oynayırlar, bir müddətdən sonra uşaq agresivləşir, həmin oyuncağı atır, ağlayır, həmin oyuncaqla oynamaq istəmir. Xanımlar, bildiyiniz kimi mən bağça müəlliməsiyəm, ona görə də uşaq psixologiyasını gözləri bilirəm. Mən uşaqların balaca olduqları zaman uşaq bir müddət oynadığı oyuncaqları götürüb dizlədirdim. Bir həftə 10 gündən sonra yorulduğu oyuncaqları götürürdüm, o dizlətdiyim oyuncaqları yenidən uşaqlarıma verirdim. Uşaqlar çox sevinərək həmin oyuncaqlarla bir müddət yenə oynamağa başlayırdılar. Uşaqlara elə gəlirdi ki, həmin oyuncaqları mən yenə almışam. Çünki uşağa elə, çünki uşaq da böyük kimi, yəni yenilik istəyir. Göz yorulur, göz zövqü deyilən bir şey var xanımlar. Belə, ona görə də mən tez-tez evimdə əşyaların yerini dəyişirəm. Qırmızı rəng düzdür, yorucu rəngdir, ancaq mən sevirəm. Belə xanımlar. Rəylərdə bir xanım yazmışdı ki, mətbəxinizi çox boğursunuz, mətbəxiniz yaxşıdır, yəni normal rəy olaraq qəbul edirəm, çox əşya yığmayın, xanımlar mənim mətbəxim balacadır, dolaplarım yetmir, mən məcbur olaraq dəzgahın üzərinə yığıram, dəzgahın üzərinin çox boş olmasını da sevmirəm. Mətbəxim balaca olduğu üçün, dolablar yetmədiyi üçün mən dolab altı asılqanlardan istifadə etməyə, yəni məcbur qalıram istər asılqana, asılan, yəni çaşqalar olaraq, istər mətbəx salfet olaraq, yəni onlar mənim belə deyək də əlimdən tuturlar. Onları mən hər hansı bir dolaba yıxsam, həmin dolab yoxdur. Ona görə də mən həmin asılqanlardan istifadə edirəm. Ancaq videonun geç yatında görəcəksiniz, çaşqa astığım asılqanları çıxarıram. Biraz yəni gözüm yorulub,
həm izləyicinin dediyinə görə, həm də ki, yəni mən ilk dəfə bunu etmirəm, kanalımda var, ara-ara mən həmin asılqanda olan çaşqaları götürürəm, bir müddətdən sonra yenidən asıram, İndi götürmüşəm, mənim üçün mətbəxim yeni kimi görünür. Bir müddətdən sonra həmin asılqanlara, çaşqaları yenə asacam, həmin zamanda yenə bir yenilik kimi mənə görünəcək. Bax belə xanımlar, sizlər də öz evinizdə əşyaların yerini dəyişməklə, yəni gözünüzü yormaqdan qurtara bilərsiniz, göz zövqünüzü oxşaya bilərsiniz. Xanımlar, əlimin altında olandan Allah yetirəndən bişirirəm. Bu pomidor, yəni yayda hazırladığım, qış hazırladığım pomidordur. Bir neçə formada etmişdim. Bəzilərin içərisinə reyhan, acı biber, şirin biber əlavə etmişdim. Bəzilərin ancaq bu cür tək pomidor özü. Yəni, bu qulyaş deyil, qulyaş var kanalımda, sadəcə tez bazar, evdə nə var, əlimin altında nə var, onları hazırlayıram. Allah taala bolluğu yetirsin hər birimizə. Ən önəmlisi, bərəkətlisin ruzumuzu, ola bilsin, bol ruzu olsun, ancaq bərəkət az olduğu üçün heç nəyə çatmasın. Ancaq ruzumuz az olsa da olar, önəmli olan bərəkətli olmağıdır. Allah taala hər birimizə sağ can versin. İlk növbədə beynimizə, düşüncəmizə, həyata baxışımıza, ruhumuza sağlamlıq versin ki, yəni baxa bilək, həyata baxa bilək, gözəl, sağlam düşüncələrlə baxa bilək. Sonra fiziksel olaraq da bizə sağlamlıq versin ki, yəni kimsəyə möhtac olmayaq. Allah taala özündən başqa bizləri kimsəyə möhtac etməsin. Hər zaman deyirəm, yenə də qeyd edirəm, Allah taala bizləri heç namərdə demirəm, heç mərdə də bizi möhtac etməsin. Bir tək Allah taala bizləri özünə möhtac etsin. Amin Allah. Xanımlar, mən bu bişirdiyim vermişil, yəni bunu qovurmuşam, qovurmasam yapışır. Bunu yəni süzməmişəm, gördünüz videonun yetişatında. Makron vermişilləri süzürəm də, suda qaynadıb süzürəm də. Süzdükdən sonra üzərinə deməli yağ gəzdirirəm. Ancaq yenə də yapışır, ona görə isti-isti bir neçə dəfə ara-ara qazanın qapağını götürüb, bir-iki dəfə yəni onu qarışdırırıq, o zaman yəni yapışmır. Rəylərin birində bir xanım demişdi ki, yapışan makaronlar vermişlər yaxşı olunur. Xeyr, xanımlar, mən istifadə etdiklərim keyfiyyətlidir, Ankaranındır, başqa makvadır, keyfiyyətli makaron vermişlərdir. Sadəcə olaraq, yəni istər-istəməz yapışır, ona görə istisi 2-3 dəfə qarışdırıram, ara-ara, yəni qapağı götürüb qarışdırıram, o zaman yapışmalılar. Xanımlar, artıq evimizdə bir yəni nəfər artdığı üçün bir boş qab artıqdır, görürsünüz. Biz 4 nəfərdən ibarət idik. 3 balam, bir də mən 4, indi bir də gəlinim, artıq 5, yəni belə deyə boş qab servis edirəm. Göz haqqınızı halal edin. Demək, rəylərin birində bir xanım yazmışdı ki, səhv etmirəmsə daimi izləyicim idi, Narı xanım idi, ya başqa bir izləyici idi. Dünə mən aldığım kofi üçün çaşqaları, mən pis oldum ki, keşke onun nəlbəkiləri dolardı. Xanım dedi ki, bəs sizdə çaşqa dəsti var, hansı ki, ürək formada bamba atlıqları var, həmin atlıqlardan istifadə edə bilərsiniz. Mənə çox böyük ideya oldu, istifadə edəcəm, sizlərə də göstərəcəm. Xanımlar, bunlar rəhmətli anamın güllərindən. Asılqanları görürsünüz, çıxarmışam, çaşqaları çıxarmışam, dolabın üzərinə də boşaltmışam. Sağ tərəfi yox xanımlar, sol tərəfi, yəni kranta tərəf, suya tərəf olan tərəfi boşaltdım. Bu qazan dəstimi, çaydan çayını kimi ədviyyat qablarımı çıxardım. Bir müddət belə istifadə edəcəm. Xanımlar, bu çaşqa dəstini deyirəm, xanımın fikri mənə çox böyük ideya oldu, çox bəyəndim. Sanki elə bu atlıq, bu çaşqalar üçün imiş. Fikirlərinizi yazarsınız xanımlar, mənə müsbət rəy yazan, xoş rəy yazan, pozitiv rəy yazan xanımların hər birinin fikirləri mənim üçün önəmlidir. Mən bunu öz ideyam olaraq da deyə bilərdim sizlərə ki, xanımlar, bu cür etdim, necə gözəl görünür, ancaq insan etiraf etməyi bacarmalıdır. Bu mənim ideyam deyil, izləyicimin ideyasıdır və çox bəyəndim. Xanımlar, mən türk qəhvəsi çox sevmirəm, ona görə kapuçino içirik. Yəni,
Çaşqalar balaca olduğu üçün bir kapçinodan istifadə edir gəlinim. Canımızın dərdindən iki kapçinonu göstərdi ki, gəlinim, bəzi xanımlar gəlib yazmasın ki, bir yəni kofeni gəlin qaynana içirlər. Artıq bilmirəm necə edim ki, söz olmasın. Ola bilər deyərlər ki, bu türk qafəsi üstündə balaca çaşqalar, nəyə görə başqa çaşqada içərdiniz? Mən bu çaşqaları sizlərə göstərmək istədim, xanımlar. Atlıqla necə gözəl görünürlər. Yəni, məqsədim o idi. Yoxsa mən kapçinonu böyük çaşqalarda içirəm. Mən də şirin içirəm, gəlinim də şirin içir. Rəylərin birində yazmışlar ki, gəlin işləyir, çox işləyir. Ay xanımlar, elə bil ki, adlini evə çıxarmışam bunları. Bəyəm gəlin öz evində yemək hazırlamayacaq, nə bilim, kofi hazırlamayacaq, çay hazırlamayacaq. Biz əl-ələ vermişik. Gəlin qaynana birlikdə işimizi görürük. Bir-iki saat ərzində işimizi görürük, sonra otururuq, istirahat edirik. Kim nə istəyir, evin içərisində edir. Belə xanımlar, bir xanım da yazmışdı ki, bəzi xanımlar deyir ki, fikir verməyin. Fikir vermirəm, sadəcə yəni onun üzərindən danışmaq istəyirəm həmin rəylərin. Bir xanım yazmışdı ki, çox sərbəst buraxıram deyirsiniz, çox pis görünür. Xanımlar, mən evimin içərisində gəlinimi sıxmıram, sərbəst buraxıram. Necə istəyir bişirsin, necə istəyir yesin, necə istəyir istirahat eləsin. O mənada sərbəst buraxıram demişəm. Xanımlar, türk qafəsi gördüyünüz kimi var, sadəcə sevmədiyim üçün. Yəni, kapçinu da istifadə etdi. Xanımlar, yəni, gücüm satandan gəlinimə almışam, özü bəyənib almışam, bizlərdə, yəni, həftamamı olur. Gündəlikdə, yəni, sırqadı xanımlar, səhv etmirəmsə 3 qram nə qədərdi, ya 3 qram idi, 250 manat aldım xanımlar, Allah tala yetirsin, bundan daha bahalılarını alım. Yəni, gündəlik istifadə etməyə inşallah bir dəfə də qol bağlaram, bilərsiz, bir dəfə sepalaram, gündəlik, yəni evdən salmağa istifadə etməyə. Allah tala biraz ruzmi bol etsin, ondan daha gözəllərini, daha bahalılarını alım. Gəlinim də bəyənərək qəbul etdi. Bəzi xanımlar gəlib yazacaqlar ki, o nə sırqadı falan filan. Xanımlar, mən sadəcə ödəniş etmişəm. Seçimi gəlinim özü seçib. Mən seçməmişəm. Yəni, ola bilsin, görüntü sizə yaxşı görünmədi. Ancaq belə çox gözəl görünür. Gəlinim, yəni, qulağına keçirdiyi zaman çox gözəl görünür. Sadəcə mən qabın içərisində qoyub sizə göstərdim. Əslində gəlinim artıq neçə gün dalmışam mən onu. Xanımlar, bunları bacım mənə pay gətirib, sağ olsun. Bu nədir? Daim izləyicilərim bilirlər. Yayda mən bişirmişdim. Çiyələyi balaca-balaca doğrayırıq. Düzdür, mən ilk dəfə də edirdim. Ancaq bacılar neçə ildə edirdilər. Bizdə, yəni, mən 2 kilogram bişirmişdim, o da bitdi. Toy ərəfəsində bacılarım gəlirdilər, qalırdılar səhər kahvaltısında, səhər yeməyində süfrəyə vermişdim, bitmişdi, bacım pay verdi. Bu da badımcan mürəbbəsidir, xanımlar 2 banka pay verib, sağ olsun. Hal-hazırda əlimdə olan bankadakı çox balacadır, barmaq kimidir xanımlar, kameradan böyük görünür. Digəri biraz ondan böyükdür. Çox sap-sarı rəngləri var, sadəcə olaraq kameradan belə tünt görünür. Mənim, yəni, telefonum elə də gözəl, keyfiyyətli çəkmir, ola bilsin ondandır. İndi sizlərə göstərəcəm. Əsasən biz ailə olaraq, yəni atam evindən danışıram, biz bunu səhər yeməyində yağla sevirik. Ancaq gəlinim sevdiyi üçün belə çıxardım çayla içməyə, gəlinim kofeni servis etdi, belə deyək, mən də çay servis edirəm. O xanımlar deməsinlər ki, gəlin işləyir. İndi yazarlar ki, eyni videoda həm çay, həm kofe. Xanımlar, əslində biz gəlin qaynana çay içmək istəyirdik. Sadəcə çaşqanı və çaşqanın atlığının necə gözəl görünməsini sizlərə göstərmək üçün biz kofeni içdik və təbii ki, ard-arda da çay içməmişik. Bir neçə saat keçib, yəni çay içirik. Bunlar dünən olub xanımlar. Bugün səhv etmirəmsə ayın 13-üdür, saat 5-dir, səsimi yazıram. Dəqiqəsi azdır. İnşallah ki, yəni yüklənər, bu axşam izləyərsiniz. Bacım xanımlar mənə bir çantada gətirmişdi, marketə getdiyimiz zaman, bazara getdiyimiz zaman çox gözəl çantadır, ancaq unutdum, artıq video montaj olunub, yəni gecdi, həmin çantanı yəni bir də çəkib bu videonun arxasına montaj etmək istəmədim, inşallah gələn videoda sizlərə göstərəcəm.
Sağ olsun Allah Taala bütün bacıların canını sağ etsin. Yaxşı bacıların canını sağ etsin. Pislər də yaxşılara baxıb ibrət götürsünlər. Belə xanımlar, videom sonlamağa doğru gedir. Mən sizlərlə sağollaşmaq istəyirəm. Xanımlar çox rəylərdə yazırlar ki, gəliniz sizə nə deyə müraciət edir. İnşallah növbəti videomda bugünkü videoma çatdıra bilmədim. Artıq videom sonlamağa doğru gedir. Gəlin mənə nə deyə müraciət edir sizlərə. Yəni söhbət videomda istəyirəm onu deyəm. Hər birinizi öpürəm, Allah əmanət olun, Allah amanında qalın, haqqınızı halal edin, gözəl rəyləriniz üçün, xoş fikirləriniz üçün, xoş diləkləriniz üçün hər birinizə minnətdaram. Allah hər zaman sizlərdən razı olsun. Öpürəm hər birinizi. Hələlik.